Salam əziz izləcilər. Mənim adım Fəriddir. Bu mənim yeni kanalımdır. Bu kanalı belə deyə açmağın məqsədim odur ki, sizlər üçün, məsəl kuş saxlayanlar üçün, həvəs göstərənlər üçün, yəni evdə həvəskar saxlamaq istəyənlər üçün ya hal-hazırda saxlayanlar üçün hər hansı bir köməyim dəyilsin. Mən də öz təcrübəmdən bölüşüm. Məndə özümdə hal-hazırda ferma tipli deymini fermadır. Məndə quşlar fərqi-fərqlidir, çoxdur. Mən də bir müddətli məşğul oluram quşla bu saxlayıram buları, bəsləyirəm, balalıram. İstəyirəm ki kim istəyirsə saxlasın. Mən də bir balaca kömək eləyim onlara bilmədiklərinə, mən öz bildiklərimlə. Hansı bir köməyi görsədim ki, həm quşları sağlam olsun, həm təzə başlamaq istəyənlər üçün də ki, hansısa bir motivasiya olsun, həvəs olsun ki, onlar da qorxmasınlar quş saxlamaqdan. Yəni o məsuliyyətdir söz yox quş saxlamaq, amma ki, həmin məsuliyyəti daha da bir az rahat keçirə bilsinlər özlərində. Ya bu kanalda kədiyə ki, ki belə deyim də mən açmağımın məqsədim odur ki bu kanalı quş saxlayanlara yenə deyirəm köməyim dəyisə. Ya quşa düzgün baxılma qaydaları, quşlara necə baxmaq lazımdır, hansı qulluqları eləmək lazımdır, hansı qidaları vermək lazımdır, hansı vitaminləri vermək lazımdır. Quşların qəfəs forması nə formada olmalıdır, quşların yuva forması nə formada olmalıdır. Bunlarla bölüşmək sizdən istəyirəm bular indi saydıqlarım, sadaladıqlarım hamısı inşallah bizim indi o biri digər videolarımızda hamısı öz əksini tapacaq inşallah. Mən bütün bu dediklərimlə, danışdıqlarımla quşu qulluq olunmağı ilə, quşun vitaminlərinin verilməyi, quşun belə deyə yuvaların düzəlməyi, quşun qəfəslərinin düzəlməyi, quşun hansı qulluğa ehtiyacı olduğunu, hansı quşun nə formada qulluq olunmasını inşallah sizə digər videolarımda bir-bir bunlara -bir siz köməklik izah edəcəm. Oturdu ki, ki, quş saxlayanlara quş saxlamaq belə deyək, bir az çətin məsələdir. Çətindən başqa da məsuliyyətli məsələdir. Yerəyi o deyir ki, görə mən quş aldım, elə qoyacam qalacaq evdə, evin bir küncündə. O quşu elə yeməyini qabağına qoyacam, o da yeyəcək. Mən də gələb otur tamaşa eləyəcəm. Hansı bir yorğun vaxtımı deyək ki, belə istirahət edib o quşa baxaraq yorğunluğumu xarclayacağam. Nəsə belə bir fikirdə olanlar da var. Xeyr, bu belə bir şey deyil. O quşdur, bu canlıdır. Bəli, deyək ki, bu quşun bu, saxlayanlar bilsin, bilildər. Yəni mən də burda təkrar eləmək istəyirəm ki, bu quşun məsələn yeri yurdu, bu yer kürəsidir. Böyük bir yer kürəsidir. Biz indi öz övümüz üçün, öz ürəyimizin xoş olmağı üçün, yəni quş saxlayırıqsa, biz indi fikirləşirik ki, bu quşu bu yer kürəsindən sıxıb gətirmişik, bir balaca bir qəfəsə salmışıq. Yəni biz bunu qəfəsə salmışıqsa Gərə biz quşun qulluğunda dayanar. Nəyə görə dayanar? Çünki bu yer kürəsində bu açıq şəraitdə yaşayırsa bu quş. Quş öz vitaminini özü tapılır. Necə deyək? Hər bir şeyini özü axtarıb tapıb yeyir. Amma biz indi bunu salmışıq, balaca bir qəfəsə salmışıq. Bu quşun heç bir yerə çıxa bilmir. İndi məcburuq ki, biz də ki, onun təbiətdə qatdığı, özünə tapdığı vitaminləri, hər şeyi salatlardadır. Hamısını biz özümüz gərə bunlara təmin edəyək ki, biz bu saxladığımız quşlar da sağlam olsun. Yaxşı quşlar olsun, keyfiyyətli quşlar olsun. Ən əsas, ən əsasda ki, yəni ölüm sayı olmasın da, kimsə saxlayırsa, kimisələndə quş ölməsin. Həm bir günahdır, olmaz. Həm də ki, həmin saxlayan adam da başa düşürəm, yəni özünə pis mənəvi də həqiqətən pis təsir bədəyir, özünü biraz narahat hiss edir, quşdan soyuyur və ikinci dəfə bu fikrə gəlmək istəmir, saxlamaq istəmir. Təzədən kimsə həvəsə düşüb saxlamaq istəyirsə Həmin adam da mənfi fikirlər bildirir ki, yəni quş belə çətindir, belə oldu, belə oldu, məndə öldü, filan, bir şey mi kan. Yəni bunun hamısının səbəbi birinci növbədə o saxlayan adamın ösəkləngarlığıdır. Ki quşun düzgün baxmır, quşun yeməklərini, salatlarını, vitaminlərini, dərmanlarını vaxtı-vaxtına vermir. Ona görə də ki həmin quş ölüm sayı olur, həmin saxlayan adam da ki indi həvəsindən düşür. İndi bu saxlayanlar da bilir ki, bir fərqli vaxtı saxlayan insanlar var. Yəni yəni kimsə evdə öz həvəsi üçün saxlayanlar var. Məsələn deyək ki, öz övladı üçün istiyi saxlasın, övladı könlü xoş olsun, maraqlı olsun, öz uşağı üçün ki, baxsın, uşaq da öz zövq alır, sevinir. Bu bir saxlayan təbəqə verib insan var idi, insan var ki, nəsb orta yaşlıdır, sırf özü üçün saxlamaq istəyir, maraqlıdır. Bir cüt quş alıb, ya bir tək quş alıb evində saxlayır, özünün hansısa bir boş axşamında vaxtını o quşla keçirir, hansısa bir yorğunluq vaxtını o quşla çıxartdır. Bir də ki, saxlayanlar və bir az yaşlı nəsillərimiz var ki, o da ki, indi, indi öz həyat dövründə iş, iş vaxtını qətarıblar, pensiyaya çıxıblar. İndi ev şəraitində darıxmamaq üçün, tək qalmamaq üçün quş saxlayırlar ki, hansısa bir o boş vaxtını dolu keçirsinlər. Amma şəqaldı ki, ki, yenə deyirəm, saxlamaq hər bir insan saxlaya bilər. Burada çətin bir məsələ yoxdur ki, yəni mən saxlayacağam, qorxuram, ay o, ay bu, belə bir şeylər yoxdur. Quş saxlayırsansa 1-ci növbədə bunun qəfəsinə fikir vermək lazımdır. Çünki hər bir quşun öz qəfəs ölçüsü var. Yəni belə deyək, böyük quşu siz balaca qəfəsə sala bilmərsiz. Sala bilərsiniz, ümumiyyətlə quş qalacaq orada. Amma quşun da ki, qanad açması var, falan pərvanişləri var ki, qəfəs balaca olanda, yığcam olanda o quş özünü üzədalıyır orada. Kimsə istəyir ki, quşundan saxladığı quşdan bəhrələnsin, bala alsın. Onun da mütləq yuva formaları var ki, hər quşun özünün ölçüsü var, yuva ölçüsü var ki, oquşun həm ivadə özünü rahat hiss etməlidir. Rahata girib ivasına çıxmalıdır ki, o sizin üçün istədiyiniz effekti versin. İstədiyiniz o balı almaq məsələsi var ki, quşdan onu sizin üçün təmin eləsin. O ki qaldı ki, digər məsələlərə quşun məsələn gecə gündüz işıq məsələsidir. Məsələn yem məsələləridir. Burdakı məsələn gündəlik buna yemləri var, buna günaşığı vitaminləri var. Ümumiyyətlə bunun da ki, vitamin belə proqram sistemi var ki, burada məsələn biz onları yerinə yetirməli, mütləq, mütləq şəkildə bunu eləməli. Yəni mən bu saydıqlarımdakı, yəni bu proseslərdir hamısı. Quşun məsələn qəfəsinin düzəlməyidir, quşun yuvasının düzəlməyidir, quşun vitaminlərinin verilməyidir, quşun salatların verilməyidir. Bunlar hamısı növbəli şəkildə prosesdir. Çünki siz bilirsiniz ki, mənim indi qeyd elədim bayaqlarım, mənim ilk videomdur, ilk çəkilişimdir öz kanalımda. <coughs> Amma bu saydıqlarımı hamısını mən bir Tərcihə isxraq sığdıra bilmərəm. Просто bu ilk video sizdən tanışdıqdı. Həm siz mənə tanıyasınız, mən, mən sizə tanıyım. <coughs> bu saydıqlarım bütün hamısı bunlar mən sizə mötbəli şəkildə bir gün bu quşların salatlarının hazırlanmağı, bir gün vitaminlərinin hazırlanmağı, bir gün məsəcə qəfəsin qurulmağı, bir gün yuvanın qurulmağı, yuva necə hazırlanmalıdır, hansı ölçülərdə yuva olmalıdır, bunları mən sizə bir-bir başlayacaq. Lazım olacaq, mən sizə çəklişləri də göstərəcəyəm ki, nə formada hansı bazardan məsəl üçün də belə deyək də hansı tərəvəzləri almaq lazımdır, hansı formada tərəvəzlər olmalıdır. Tərəvəzlərin yeri gəlsə mən sizə qiymətlərini də deyəcəm ki, yəni burada böyük bir mənə deyim maliyyə cəhətdən yəni böyük bir böyük maliyyə ehtiyacı yoxdur. Pul ehtiyacı yoxdur ki, yəni siz sıxılasınız ki, mən quş saxlayıram, hələ bir gün də vitaminini verməliyəm, nə, bu da puldur, mən qaçım yoxdur. Bu böyük bir şey deyil, yəni böyük bir vəsait tələb edən bir şey deyil ə otu qaldı ki, başqa məsələlər var. Məsələn, bunların yuvaların dezinfeksiya olunmağıdır, mütləqdir, mütləq şəkildədir. <coughs> Hər bir quş bilir ki, yuvada yaşayır, heyvandır, canlıdır, onun özünə xas ansa bir hərəkətləri var. Məsələn, qana çırpmağı var, başqa bir hərəkətləri və uzun məsələləri var onların. Yəni mən indi birincisi də deyirəm, məsələn, adi özündən məsələn toz buraxdığı, toz olur məsələn qəfəsdə toz yığılır. Məsələn, belə şeylər var. Qəfəsdə məsələn bu heyvandır, hansısa bir ə şərtlər ola bilər. Ammetə siz buna baxmasanız, qulluq eləməsəz, həmin ola bilər, bitd ola bilər, biləd ola bilər. Amma bu mütləq şəkildə, mütləq şəkildə qəfəslər belədir. İstər yay, istər quş fərq etməz. Həftədə ən azı 1-2 dəfə dezinfeksiya olunmalıdır. O dezinfeksiya olma qaydasını mən sizə inşallah gələm videolarda başa salacağam. Böləcəm sizlə necə olunmalıdır, nəyi, necə eləmək lazımdır ki, həm qəfəsiniz də təmiz qalsın, hansı bir problem yaranmasın, xəstəlik olmasın quşda. Bu quşlarınız hamısı sağlam olsun. Yəni siz də ki, belə deyim, rahat quşuza baxa biləsiz, rahatdı ki, zövq ala biləsiz saxladığınız quşdan. O ki, qaldı ki, indi, belə deyim, indi təzə başlamaq istəyənlər var ki, həvəsli göstərirlər ki, mən alacağam, məsələn, bu quşun biznesinə məşğul olacağam. Alım, yığım, bir az hərnəvəsait keçir ki, məni alım, yığım, e, pulum var. Gedib alacağam 10-cü, 15-dükkən mən quş saxlayıram. Bunun mən sabahkı gün biznesini fikirləşirəm ki, bu Mə professor anasa mənə bala verir. Bu çox yanlış bir fikirdir. Çox-çox yanlış fikirdir ki, nəyə görə ki, məsəl üçün kimdəsə illərini buna həsr eləyir, bu tam təcrübə yığandan sonra bu proses başlayır. Çünki nəyə görə siz təcrübəsiz bir insan olaraq sizin gəldiniz, aldınız 10 düt, 15 düt quş, aldınız ki, mən sabah gün işləyəcəm, qazanacam, buşdan bu mənə bala verəcək bu prosesi fikirləşmək çox birinci növbədə yanlışdır. Çox yanlışdır o çıqanda ki, ki quşu saxlamaq o ki biznes məqsədinə hələ birinci saxlayanlar, yəni fikirləşməsin. Birinci növbədə quşu düzgün baxmaq lazımdır ki, lap sabahkı gün inşallah siz baxdınız, təcrübə toplaydınız ki, mən inşallah quşum var, eləyəcəm, satacam, yəni pul qazanmaq məsələsi də var, ortaya çıxsa. Yəni siz satdığınız quş da gələ sağlammış olsun. Siz sağlam quş saxlayırsınızsa, gələ sağlam quş da satasınız. Yəni, bu mütləq İkinci bir növbədə belə bir şeylərdən mən də qeyd etmək istəyirəm ki, məsələn biz quş saxlayırıq, quşlar məsəl üçün bala verirlər, balalar sağlam doğulmur. 5 yumurta qoyur, biri xarab çıxır, doğulan 4 baladan yenə yəni ikisi xəstə doğulur. Ana bir tərəf, o quşun balası, atası bir tərəf, balanı tər, böyütmək istəyir, ölüm sayı olur balalarda. Əmələ gətirə bilmirlər. Yəni bu da məsələ nədən ibarətdir. Yəni, məsələn Bu quşlar siz bunu düzgün qulluğa eləmirsiniz. Ümumiyyətlə qulluq eləmirsiniz. Quş başlayır bala verməyə. Ya yumurta, yumurta qoymağa başlayır. Bu yumurta qoyandan sonra bu balalar xəstə doğulur. Siz ondan sonra başlayırsınız. Bu xəstə balalara vitamin dərman verməyə, xəstə balalara sağaltmaya. Bu birinci növbədə yanlış bir məsələdir, çox yanlış. Siz vaxtında birincidən ilk başlayandan, elə siz o quşun ata-anasına sağlam həmin vitaminləri versəz vaxtında, o heç vaxt sizə xəstə bala, hansı bir problemli bala verməz, yəni özüdəki, yəni həmin o problemli yumurta qoymaz ki, sizin üstündə sabahkı əziyyət olsun. Həmin quşdan, necə deyək, soyuyasız, istəməyincə saxlayasınız. Hər şey, hər şey nə saxlayırsınızsa, necə saxlayırsınızsa, hansı bir quş saxlayırsa, fərq etmə. İlk növbədə təməl, fundamentdə necə başlayırsınızsa, düzgün baxmaq lazımdır. Ondan sonra inşallah hər şey öz axarına, öz qaydasına gedəcək. Siz də <coughs> məndə də ki, burada quşlarımı görürsüz. İndi 8 dənə azdan çoxdan görsənir. Mənim qəfəslərim bir başqa qəfəslərdir. Yəni bu qəfəsləri mən şəxsən öz əlimlə yığmışam. Yəni bu qəfəslərdə demək olar ki, demək olar ki, yox, 100% mən əminəm, ki, heç kimdə yoxdur. İstər respublikamızda, istərsə respublikamızdan kənarda da bu qəfəslərdən heç kimdə yoxdur. Çünki mənim qəfəslərimi özüm yığmışam. Bir böyük yığmışam quşlarımın rahat yaşamağı üçün, rahat yəni, içində hərəkət etməsi üçün. Mən belə qəfəslər yığmışam o qaldı ki yuvalarına qədər özüm yığmışam hamısını ki quşlarıma yuvaları yaxşı olsun, möhkəm olsun, quşlarım içində rahat hərəkət edə bilsin, rahat mə, bala ala bilin, bala versinlər. Əsas məsələlərdən bu da çox vacib məsələ. Əsas yox, çox vacib məsələdir ki, məsəl üçün balaca valnisi babuqayran yuvasını gətiribsiz, karilə quşuna boya bilmirsiz. Bu mümkün deyil çünki o qarılla o uğun içində bir təhlükəyə girə bilirdi. Girdiyi o uğun içində balaları var. O uğun yuvanın balaların içindən düşməyi, o balaları zədələməyi ölümə səbəb gətirir. Ona görə qayrılan yuvaları böyük olur. Məsələn fişirlərin yuvaları, tam fərqli olur. Məsələ valinlərin yuvaları tam fərqli olur. Arjilla eyni, Razeva eyni, ilahı ilahıdır. Yəni bunlar belə hamısı fərqli-fərqlidir. Qaldı ki quşlarımızın yemləmə məsələsinə od ki deyək ki hər quşun öz yeməyi var. Yəni hər quşun öz necə deyək? Məqəsi götürəcək yemlər var. Yəni heç bir quşun yemini o, digər quşa vermək olmaz. Vaxt getdikcə mən isə baş salacağam, müzakirə edəcəm ki hansı yemlərdən siz daha yaxşı istifadə edəsiz ki məsəl sizin quşağınız da o həmin qidanı tam yesin. Qabla ki qidanı tam yesin. O şərtdədir ki, quşun yeməyini qabağına qoyum, mən çıxıb gedim, quş özü başlayacaq yeyəcək və yaxud suyun, əsas növbədə su məsələsidir ki, bu da quşun qabağına suyu doldurub qoydum. Gözləyəcəm mən həftələrlə ki, quş hava-hava o pulkanın qabını, həmin su qabını boşaldacaq, içib qutaracaq, ondan sonra mən təzədən onun su qabını dolduracağam. Bu çox, çox, çox yanlış məsələdir. İmkan dərəcəsində quşun mütləbidir. İndi yaxşı olar hər gün su onun dəyişmək ə görüm bazarmırsız indi olmur alandıra bilmirsiniz onda bir günə gün aşırır falan dəyişməyə məcburdür. Qalan qaldı yemlərinə, yemlərini qabağına qoyursunuz quşlara, doldurub qoyursunuz, özü seçəcək, yeyəcək. Mən bir gün iki yumuşa yem verməyəcəm. Bu da yanlış məsələdir. Ağlı yem qablarında ola bilər. Onu edirsiniz. Məsələn, ağlı yem qabını var, doldurursunuz ağız-bağız, məsələn quş altdan yedicə o yuxarıdan azalır. Amma belə açıq böyük quşlar üçün indi ağlı yem qabı olmur. O quşun məsələn siz bilirsiniz gündəlikdir nə qədər yeməyirsə məsələn onun qədərində imkan var məsələn mən şəxsən rejim eləyirəm ki səhər təzənli qutudan dururam quşun az bir miqdarı yemini qoyuram işə gedirəm gələndən sonra təzədən o yemini təzədən bir də boşaldıram çünki o yiyib çadı da yəni o bizi bizi bilini boşaldı təzədən bir də o qabuzaqlaq biri doldururam quş genə həmişə təmiz necə <coughs> həm onun sizin içimiz də az olur Yəni o içində olan salamat yem yem, yəni onun qabığına qatışmır. Yəni atmırsınız. Az-az doldurursunuz ki, o yemələr də ki, quşlar tam rahat hissəsin, həm də ki, yaxşı həzm edə bilsin. Əziz izləyicilərim, yəni, bu gün də bildirdiyiniz kimi bu bizim tanıtım videomuzdur, tapımızın 1800-dən. İnşallah kanalıma abunə olun. Bir də şey, hansısa bir şəhrlə, şərh bölməsinə və suallarınızı, fikirlərinizi qeyd eləyin. Mən də oxuyum, səbəcəb cavab verim sizlərə. İnşallah növbəti videolarda mən səs salalığımın o həmin prosesləri ilə sizə növbəti videolarda video şəklində göstərəcəm. Nəyiniz eləmək lazımdır. İnşallah siz də sevə-sevə baxarsınız. Ya yigiməmdə sizə bir hansı dil köməyim dəyər. Sağ olun, çox sağ olun. Vaxtınız ayırdınız. Mənim videomu izlədiyiniz minnətdaram, çox sağ olun.